Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram sizinlə. Mən blogger Orxan Ağayevdir. Sizinlə bu günləri İradə Aytel haqqında danışacağıq. Kimdir bu İradə Aytel? İradə Aytel özünə yazar deyir. Belə bir yazar da varmış. Bu İradə Aytel yadınızdadırsa Space telekanalında YouTuber Ruslan Quliyev, Zevs kimi tanınan insanla mübahisələri düşmüşdü. Və İradə Aytel ermənilərin bayrağının yandırılması üçün Zevsə irad tutmuşdu. Və bu azmış kimi gedib Zevsi verib banditizmə ki, mən bundan şikayətçiyəm və o üzr istəməlidir ermənilərdən, elə də məndən. Birinci İradə Aytel. Get DNK ilə gör. Hansı millətin nümayəndəsisən sən? Sənin qanında Azərbaycan qanı axırmı? Mən nəsə şübhə ilə yanaşıram. Sən özün uzun müddət Moskvada yaşamısan və Araz Ağalarovla, Emin Ağalarovun atası ilə çox yaxın münasibətdə olmuşsan. O qədər yaxın ki, hətta Araz Ağalarov Rubirovkada öz bağının düz yanında sənə bağ evi alıb hədiyə vermişdi. Və sənə bir kişi azlıq edirmiş yəqin ki, belə görünür. Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlunun mavini nadirlə başlamışsan cikkildəşməyə. Həm bu yanda Araz Ağalarov, həm də bu tərəfdə nadir. Çox görüşmüsünüz, çox nə bilim nələr eləmişsiniz, özünüz bilərsiniz. Mənə onun heç bir adiyyatı yoxdur. Amma Araz Ağalarov bu söhbəti biləndən sonra 2017-ci ildə səni it kimi Moskvadan qovur və Azərbaycana gəlirsən. Azərbaycana gələndən sonra da başlayırsan insanları şərləməyə, yəni rus dilində maşinlikli eləməyə və indi də tor atmaq istədiyin gənc həm idmançıdır, həm youtuberdir, həm də sadə bir Azərbaycan vətəndaşıdır. İradə Aytel, çox vicdansız qadınsan. Azərbaycanın suyu, çörəyi sənə haram olsun. Mən artıq pis sözlər demək istəmirəm sənin haqqında, çünki bizi analar, bacılar izləyir. Amma sən qadın adını ələkəsən. Keçmişi fahişə olanın, yəni fahişə ədəbi sözdür. Keçmişi fahişə olan gəlib günlər Azərbaycan balalarına marifləndirmə dərsi keçir. Gör, nə günə qalmışıq. Gör, gəlib fahişə təmiz insanlara hansı qiymətləri verir. İradə Aytel, sənin mən bir-iki videona baxmışam, yəni çox, nə bilmək, o qədər özündən razı, yekə başsan ki, valla, billa, səninki ancaq ev yıxmaq maşinlikli idi. Sən bununla yaxşı tutuzdurursan. Marifləndirmə işi, yazar işi sənin deyil. Get başva, çaya qal. Və Azərbaycan xalqı da tanısın ki, bu İradə Aytel hansı yuvanın quşudur. Bu quşdur, bu konkret bayı quşdur. Bu Azərbaycan gəncliyini məhv eləmək ilə məşğuldur. Erməniləri təbliğ eləmək ilə məşğuldur. Məgər bunu adiyyatı qurumlar görmürmü? Əgər görürsə, niyə bu qadın haqqında bir tədbir görülmür? Sual var. İcazə verin maraqlanaq. Acaba niyə görə günləri həmən bu İradə Aytel erməniləri müdafiə eləyir və adiyyatı qurumlar ona susur və gənc youtuberi həbs eləyir, indi azad eləyirlər. Nə oyunda oynayırsınız? İcazə verin sizdən şübhələnək.
qanınız sizin təmizdirmi? Siz təmiz Azərbaycanlısınız mı? İradə kimi Qvazimodalar Azərbaycan xalqının gənc evladlarını evini yıxanlardır. Bunun haqqında tədbir görmək lazımdır ki, bizim gənc nəsil zəhərlənməsin və beləncinə ifritələrə görə öz caban bədənlərini türmələrdə, bantidizmdə çürütməsinlər. Xahiş edirəm ki, bu videonu paylaşın. Paylaşın ki, hər kəs agah olsun ki, İradə Aytel kimdir? Və Hüseyin TV kanalına bəyənin və abunə olun. Hər birinizə təşəkkür edirəm.